Sizlərə Azərbaycanın mərd, qəhrəman və vətəni üçün canını düşünmədən qurban verən oğullarımızı tanıtmağa davam edirik. O qəhrəmanlardan biri də Gəncə şəhər sakini Nağıyev Şahlar Nüsrət oğludur. Şahlar evli idi, iki övladı var, biri qız, biri oğlan. Şahların hərbidə vəzifəsi baş sürücü və eyni zamanda topçu idi. Şahlar Tərtərin Əskipara kəndində düşmənə layiqli cavabı verərkən qəhrəmancasına şəhid olur. Bax, bizlər bu cür mərd, torpağını canı bahasına qoruyan oğulların olduğu məmləkətin evlatlarıyıq. Şəhadətin mübarək şəhidi. Yerin gözəlidir, tək ağlama, canım, canım sevgilim, bağışla məni, səni tək qoydum, vətən. Vətən sağ olsun, vətən.